Şəhid Əhmədov Abdullahın valideyni. Abdullayevimizin təşbihəgahı sakinidir. Burada bacılarım var, onların da evlatları var ki, evdə yeganədir, mürəddi, sabirdir, eləcə şəhidir. Ümumən, belə bir gündə sizi salamlayıram, çox çətinliklə danışacağım. Şəhid anaları var burada mənim yanımda. Qarşılarında baş əyirik. Azərbaycanın bugünkü uğurlarında, bugünkü zəfərində, xalqın bu sevincində onların mətəbəssizdir. Onların yanmış qəlbləri xəlqimizin bu çətin günündə daim onların yanında olub, dualar eləyiblər olduğumuz üçün və evlatlarını gözləyiblər. Bizim üçün faiz nə ilə yaxda qaldı? Qara buludlarla, gəmilərlə, kədərlərlə. Sağ salamat gözlədiyimiz əskərlərimiz evlərimizdə abudda qayıtdı. Bəzən danışıqlarda görürsən zəfər əhval-ruhiyyəsindən danışırsan. Amma biz valideynlər üçün çətin olur. Nəyə görə? Çünki biz bu ayrılığın beləcə faciəli olmağına hazır deyildik. Mənim yadımdadır ki, bu gecə ki bizim evə xəbər yayıldı. Bütün qohum, qardaş hamısı yığışdı bizə. Amma çox çəkmədi, gecənin bir aləmi gördüm ki, hamı getdi yatmağa. Mən evin bir küncündə elə sübhə qədər ağladım o şəhəsə. Allah rəhmət eləsin. Biz qazi və şəhidlərimizlə qalib gəldik. Biz vahid ordumuzla, xalqımızın vəhdəti ilə qalib gəlmişik. Qələbə demək olar ki, sonun başlanığınızı görsənmək üzrədir. Amma hər şey qayıdacaq, kəndlərdə, torpaqlarda, müharibə də bitəcək bir gün. Qayıtmayan bizim bu qəhrəmanlardır. Qayıtmayan əlini, ayağını itirmiş qazılarımızın o həzalarıdır ki, ömürlərinin axırına canlı görürsün, çarpayıya tərcim olur. Allah onları səbir versin. Sizi, bizi yaşadan bu qəhrəmanlardır. İstərdim ki, bir qəmli bir sətirlərim var, icazəniz varsa, onu səsləndirərdim mən anamız. Allah sizləri qorusun. Ayız bizlər üçün tənhalıq yəni. Çox tənhalıq. Əgər məndən xəbər bilmək istəsən, qocalmışam o. İllərlə yolunu gözləməkdən saralıb solmuşam o. Sənin yoxluğun mənə çarəsiz dərd oldu. Doğrusu, doğulub dünyaya gəlməkdən, peşman olmuş. Nə deyim o sürəkdən ki, ölümünlə qapımıza gəldi. Hər udumunda, hər qurtumunda min xəzalət çəkmişəm oğlan. Sənsiz vətən içirə elə bir qürbət çəkirəm. Baxdıqca boş qalmış evə, alışıb, yanmışam oğlan. Səndən sonra hamı mənim qəmlərimdən danışam. Bərbad olan könül mülkümdə tənha qalmışam. Bəxtə bax ki, bizi ayrı-ayrı yazdı yaradan. Qəbrinə hər gün əl çəkib, kövrəlib, ağlamışam oğlum. Min-min arzularım ürəyimdə donub qaldı. Bu qədər qəm yükünü daşımaqdan yorulmuşam oğlum. Hər günüm qüssə kədərdir, bilməm nə edim. Ayrılığa dözmək olmur, səndən ötürü darıxmışam oğlum. Sənsiz yaşamaq, dəryada boğulmaq kimidir. Elə bil can verirəm, taqətsiz qalmışam oğlum. Əhməd, müsibətlər əl çəkməz qəbrə qədər. Müsibətlər səndən əl çəkməz qəbrə qədər. Bir gün ölürkən söyləyərsən, şükür ki, qurtulmuşam oğlum. Düşmən torpağımızda gəzirsə hələ, gərəkdir ordumuz eyləsin həmlə. Erməni tanınıb dünyada ilə məkürlə, biz qalib gəlirik qazi şəhidlə. Minlərlə qəhrəman ölərsə vətən naminə, xəlqi məzarın bəziyə, güllə, çiçəklə, Azəri evladıyıq, qəlbimizdə var vətən sevgisi. Düşməni əzirik yalnız hünərlə, şəhid qanı ilə suvarılıb vətən torpağı, cənnətin dəyəri ölçülməz qızılla, pulla. Bir oğlum ki məzarına körgə sala vətən bayrağı, layiqdir yad olunsun böyük ehtiramla, sözün budur gələcək nəsillərə, qaytardıq torpağı qiymətli qanla. Kim ki candan keçərsə xəlqin yolunda,
daim yaşayar könüllərdə, qərinələrlə. Dünyada böyük sözdür Allahu Ekber. Yalnız Allah istəyir. Qardaşlar, dost olurlar, onlara da rəhmət eləsin, onları sılmasın da, bütün şəhidlərimizə rəhmət eləsin. Qəlbimizə belə müharibəli günlər, belə əzalı günlər arzulamırıq. Arzulayırıq ki, daim saadətlər qapımızı döysün. Bu körpə balalar sağ salamat atalan alıb ölsünlər. Allahın bizə vermədiyi o saadəti, o arzularımızı istəyirik ki, bu balaca balalarda düzəltsin, onları da göstərsin. Allah sizi qorusun, gözəl xalq. Sözüm.